getmişik, hələ ki bizə baxan yoxdur. Cudapeçka Şirniyyat Şəbəkəsi öz işçilərinə acı anlar yaşadır. 30-a yaxın narazı işçi günlərdir ki, haqqını tələb edir 8 aylıq maaşını. Amma hələ ki, nəticə yoxdur. Bizi işdən çıxardıblar, töküblər çölə. Yəni biz maaşımızı, haqqımızı tələb edirik. İstəyirik ki, heç olmasa maaşımızı versinlər biz iş tapana qədər. Biz ailəmizi, uşağımızı dolandıraq. Hamımız kasıb adamıq, qaçqın adamıq. Yəni imkanımız yoxdur, çox pis vəziyyətdəyik. İşçilərin dediyinə görə ötən ildə şirkət onlara borclu qalıb. 4 aylıq maaşın yalnız yarısını verib. İş məhkəməyə dək uzanıb. İşçilərin xeyrinə qərar çıxarılsa da hələ də icra olunmayıb. Bu azmış kimi bu il oktyabrın 22-sində narazıların çalışdığı sahil filialı qəfil bağlanıb. İşçilər bu ilində 4 aylıq maaşının yarısını ala bilmədikləri bir yana, üstəlik bir günün içində dolanışıq yerlərini də itiriblər. Oranın bağlaması haqqında işçilərə heç bir məlumat verməyiblər. Yəni bir gündə mağazanı bağlayıb işçilərin hamısını töküblər çölə. Biz indi əmək haqqımızı tələb eləyirik. Bizə deyiblər ki, pul yoxdur, yeri qazın, yerdən pul çıxardın. Mənim pulum yoxdur sizə verməyə, gedin hara gedirsiniz, gedin. Mənim pulum vergiyə götürdü apardı, mən sizə verəsi pulum yoxdur. Pul verə bilərəm sizə, gündə 5 manat gəlin. Günə 5 manatınızı aparın. 3 gündən biri 20 manat. Ondan artıq siz məndən pul gözləyə bilmərsiniz. Mən də evdə işləyən tək bir adam mənəm. Uşaq oxuduram. Pulumu vaxtı-vaxtında ala bilmirəm. Mən də çətinlik çəkirəm. Belə olmaz axı. Adam nə qədər zülüm çəkər, nə qədər çətinlik çəkər. Cudapeçkanın rəhbərliyi mətbuata maaşla bağlı problemin olduğunu təsdiqləyib. Açıqlamada deyilir ki, hər yerdə olduğu kimi Cudapeçka şirkəti də böhran yaşayır. Sahil filialı da bu səbəbdən bağlanıb. Şirkət işçilərin maaşını da ödəyəcəyini vəd edir.